dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bugün sizlərə Masazır qəsəbəsində marşrut dayanacağına çox yaxın bir məsafədə gözəl, xudmani, çotaqlı bir həyət evini təqdim edəcəm. Dəyərli izləyicilərimiz, nəzərdə çatdırmaq istəyirəm ki, ev Masazırda 569 nömrəli marşrut dayanacağına, bax gördüyünüz bu asfalt yolu qədər məsafəsi var. Və daxil olub evin içində daha yaxından tanış edəcəm. Nəzərdə çatdırmaq istəyirəm ki, ev keyfiyyətdə tikilib, təmir olunub və təmirdən sonra yaşayış olunmayıb. Çox gözəl, xudmani, əla bir evdir. Nəzərdə çatdırmaq istəyirəm ki, baxın, evin hər bir tərəfi qoşadaşdır. Təmiri, yəni keyfiyyətdə aparılıb. Burada, baxın, belə bir həyət yan sahəsidir. Həyətinə bir maşının tam sərbəst şəkildə daxil ola bilir. Burada həyətdə su krantıdır, kombinin yeridir, qaz xəttidir, çəkilib. Və burada da sı sayğacıdır həyətdə gördüyünüz kimi və hətta həyətində su trafı da qoyulub. Evin altdan havalandırması var. Kürsünün buradan yəni kidaş görməyə baxmayaraq, yəni yan tərəfdən evin 5 daş kürsüsü var. Sadəcə olaraq burada həyət yola görə dolub. Yəni ona görə burada kürsü videodan yəni az düşür. Görünüşdə azdır. Daxil olur evin içinə. Dəyərli izləyicilərimiz, bu formada gözəl səliqəli bir otaqlı evdir. İlk növbədə bu gözəl evin qonaq otağını sizlərə göstərəcəm. Baxın, burada belə bir gözəl, səliqəli qonaq otağı var. Evin hər bir tərəfi işıqlıdır, evə günəş işığı düşür və bunu da nəzərdə çatdırmaq istəyirəm ki, qiyməti də sərfəlidir. 43.500 manata gördüyünüz bu gözəl ev satışa çıxarılıb və real arzularla da razılaşmaq mümkün. Dəyərli izləyicilərimiz, sizlər üçün sizlərə hansı qiymətdə evlər lazımdırsa, yəni hansı şərtlərdə evlər lazımdırsa, videonun şərh bölməsində məlumat yerində yazın, sizlər üçün dərhal axtardığınız evləri çəkib göstərək. Və bu evin yerini də sizlərə bir daha təkrar formada nəzərdə çatdırın ki, ev Masazırda 569 nömrəli marşrut dayanacağına yaxın bir məsafədədir. Marşrutla cəmi 50 metr arası var. Yaxınlığında marketlərdir, məktəb, bütün yaşayış obyektləri mövcuddur. Deməli, burada da növbəti yataq otağıdır. Bax, bu formada bir yataq otağıdır. Televizor yeri qurulub, elektrik qovşaqlarıdır. Və baxın, burada da belə bir hamam otağıdır. Dəyərli izləyicilərimiz, evin qiyməti 43.500 manatdır. Ev nağd satılır, nağd şəkildə real alıcılarla qiymətdə razılaşmaq mümkündür. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.